kampüstü verilişçi aralar geldiğimizi bilsin. Haberdarlık edeyim. Aksarallarda arını püstüsüz işleyirler. O kadar da düzgün hesap olunmur arısı. Mütəxəssislər tərəfindən. Çünkü get-gedə arı daha stresli, daha əsəb olur. Buna görə az da olsa tüstüdən hökmən istifadə eləmək lazımdır. Ancaq tüstü istifadə eləyərkən fikir vermək lazımdır ki, yanan maddə nədir? Balda, xüsusən bal gələn dövrdə balda çöküntü verməyən maddələrdən istifadə eləmək olar. Xüsusən də şam qozası olarsa, varo gənələrinə qarşı mübarizədə də xeyri faydası olar. Baxdığımız bu arı rusların karnika, türklərin isə karniol dediyi arıdır. Təcrübə üçün gətirmişik. Azərbaycan lüğətində necə adlanır deyə bilmərəm. Çünki demək olar ki, Azərbaycanda bu arı yoxdur. Bunu ötən il 2 ramke ilə ayırmışdım ağzı payıza. Təcrübə üçün. Ümumi görüntüyə baxsaq, 2 ramka ilə qışa gedən arı aprelin əvvəlləri üçün çox yaxşı vəziyyətdədir. Xüsusən bu ilki xəstəlikləri nəzərə alsaq. Bu ilki xəstəliklərdən zəif olmasına baxmayaraq, çox super şəkildə çıxıb. Gördüyümüz kimi artıq arı 7 çərçivəni doldurub. Tamamen əlavə çərçivə tələb edir. Karnika arısı haqqında biraz məlumat versək daha yaxşı olar. Bu arının vətəni əslində Balkan yarımadasıdır. Serbiya arısıdır bu. Almanlar tərəfindən islah olunmuş bir arıdır. Xüsusi adada izolyasiya olunmuş bir ərazidə tamamen islah olunmuş bir arıdır. Bu arının üstünlükləri nədir? Hal-hazırda qısa müddət yetişdirilməsinə baxmayaraq dünyada Qafqaz arısını artıq üstələyib İtalyan arısından sonra ikinci yerdədir bu arının. Üstünlükləri əsasən ondan ibarətdir. Xortumunun uzunluğuna görə Qafqaz arısından ayaqlaşa bilir. Sakitliyinə görə bütün arı növlərindən sakitdir. Misal üçün, İtalyan arısı çox agressivliyi ilə fərqlənir. Həddindən artıq agressiv arıdır. Məhsuldardır, lakin agressivdir. Bizim bölgə kimi rütubətli bölgədə isə demək olar ki, qətiyyən effekt vermir. Dağ ərazilər üçün əsasən nəzərdə tutulur. Bu arının İtalyan arısından üstünlüyü odur ki, əvvəla çox sakitdir, həddindən artıq sakit arıdır. İkincisi, qışa gedərkən bu arı sayı sürətlə azaldır. İtalyan arısı hər 20 kilo balla qışa çıxardırsa, bu 10 kilo ilə çıxarda bilər. Yazın əvvəlində isə sayı sürətlə artırır. Digər arılara nisbətən daha tez artır bu ailə. Arılar işləyir, güləm gətirir. Qafqaz arısından üstünlüyü nədir? Qafqaz arısı yazın axırı yayın ortalarında maksimum həddə çatdırır bala sayısın. Bu da bizim bölgəyə effekt vermir. Artıq çiçəkli dövr əsas balaxına tükənir. Amma bu arı yazın əvvəlində
ailəni ən gec ortalarında maksimum həddə çatdırır ki, bu da bizim bölgə üçün tamamən əlverişlidir. Və ən nəhayət, ən əsas üstünlüyü ondan ibarətdir ki, bu arının Qafqaz və İtalyan arısı həddən artıq basqıncıdır. Düzdür, insana o qədər hücum edə bilər. Agresiv deyil Qafqaz arıları. Lakin dəhşət dərəcədə uğru arıdırlar, basqıncıdırlar. Bu da həm özünə, həm də ətrafdakı ailələrə böyük ziyan verir. Bu arı isə qəti. Həm sakitdir, həm də basqıncılıqla qətişi yoxdur. Və gördüyümüz kimi, çərçivənin bu özü yarı bal və güləmdir. Bala yemi deyir arıçıların çoxu. Üst hissəsi isə artıq günlük yumurtalar və larvadır. Qurt deyirlər. Yəni artıq larvaya çevriliblər. Çərçivənin dediyimiz kimi arılar və ana arı tamam sakit öz işinə davam edir. Bu arının ən üstün cəhətlərindən vurudur. Biri budur. Bizim arıçılarımız arasında səhv, çox səhv fikirlərdən biri budur ki, arı nə qədər səbi olsa o qədər işləşdir. Çox böyük səhvdir bu, mənim fikrimcə. Arı nə qədər sakitdirsə o qədər işləkdir və işgüzardır. İşində effekt olar. Qaytarırıq ehtiyatla yerinə. Kənarıya ziyan verməyək. Görürsünüz, ikinci, hətta üçüncü çərçivədə deyə bilərik ki, tamamən bala, çıxan arıların, balaların yerinə də yenidən günlük yumurtalar atılır. Fikir verin, arılar o qədər sakitdir ki, əlimizi üstündə gəzdiririk hətta, qətiyyən narahat deyirlər. Digər üzü çərçivənin tamamən bala ilə doludur. İnanmaq olmur ki, faizdəki iki çərçivə ilə ayrılan yeşişdir bu. Aprel ayın əvvəli tamamən növbəti çərçivə yenə ilə örtülü çıxanların yerinə yenidən günlük yumurta aparıb atıb. Yəni 15 gündən sonra artıq bu yeşişiyə bölünməlidir. Ya da ki, qat verilməlidir. Mən buna əlbəttə ki, qat verməyəcəm. Bölüb bu cinsi artıracaq. 2 ildir ki, bu arı üzərində təcrübə aparıram. Təcrübələrimi doğruxdu. Əlimdə olan saf Qafqaz cinslərindən başqa qalan bütün arıları buna çevirəcəm. Karniolla işləmək üstümü şüvəcəm. Baxın, töy bala yemdi. Olduqca effekti iştək arıdır. Bu arının orijinalının yeganə mənfi cəhəti o olub ki, əgər Serbiyadan gətirənlər varsa, buna diqqət eləməlidirlər. Bundan sonra orijinalı həddən artıq pöhrə verir ki, bu da müasir arıçılıqda bəyənilmir. Məhsuldarlıq aşağı düşür. Almanlar bunun pöhrə vermək yönünü islah eləyiblər. Arı pöhrə vermir. Müasir texnoloji arıçılıqda ən yaxşısı budur ki, bal götürüldükdən sonra arıçı tərəfindən kontrollu şəkildə arı bölünməlidir. Belə, elhamdülillah, arı 2 illik əziyyətimizi, bu cins 2 illik əziyyətimizi, xərcimizi doğrultdu. Bizim bölgə kimi rütubətli bir bölgədə Oz Qafqaz cinsindən də uğurla qışlayıb, yaza çıxır və sürətlə çoxalır. Günlük bu qədər. İndi bu yeşiyi təmizləyəcəyik ki, arılar daha rahat olsunlar.